Son günlər ölkədə qazın, işığın, suyun qiymətində bahalaşmalar müşahidə edilməkdədir və bu bahalaşmalar vətəndaşlara necə təsir edir? Sakinlər arasında soru keçiririk ki, görək onlar kommunal xərclərə nə qədər xərcləyirlər? Yardaşı 30-40 manat işığa çıxır. Yardaşı bir 15-20 manat da suya çıxır. Ümumiyyətlə götürsə bir 280 manat maşallah. 10 ilə paşıdır, demək olar 200 manat elə gedir kommunal məsulu. Və qalan da elə belə cırmaqlaya yaşayır. Yaşayış. Elbette çözümdür. Bu yaşayış değil. Öyle bir mən böyle, mən yerimdə sən. 284 manatla bir nefer adam dolana bilər. Yox. Bir de ne var? Mecbur. Bu hayata məhkum olmuş bir yaşamı. Mən özüm rayonun kənd yerində yaşayıram. Mənim elə xərç çıxmır. Mən elə belə hərisə bir 30 manat yadı. Qaz pulu, işıq pulu. Ümumi? Hə. Mən hökumət işində işləyirim. Aylıq əmək haqqı. Ne kadar alırsın? Allah bereket versin, onu demirəm. Heç evdə arvad da bilmir. Aylık kommunal çox çıxır xərclərimiz. Ona görə ki, qazın, işığın pulu dəhşət dərəcədə artıb. Ona görə də başda belə 100 manat çıxır. Qaza, suya, işığa 100 manat çıxır. Ən çox gedir qaza. Çünki qaz limiti keçəndən sonra elə bil ki 20 qəpikdən sonra da 25 qəpikdən vurur, lap çox çıxır. Çox çıxır. Kimin kombisi var, laf çox çıxır. 200 manatdan da çox çıxır. Amma ki, kombisi olmayanlara 100 manat, 120 manat beləsinə çıxır. Məsələn, elə ölkə var ki, məsələn, Türkmənistandır. Burada kommunal xərcləri, indi başqa şeyləri deyə bilmərəm. Ancaq ki, işıqdır, qazı bunlar təmənnasızdır. Pulsuzdur, istifadə edirlər. Bunu mən dəqiq bilirəm. Valla deyim də, sizə bir, heç olmaz, suağa 50 manat çıxır. Qaza bir 10-15 manat çıxır. İşıqdakı kartda indi şey, kondisioner idi, işlər suya çox, o da 50 manata can gedir. Ümumilikdə bəs nə qədər çıxır? Ümumilikdə idi elə 150 manat, 160 manat. Aylıq. Hansı bahadır sizcə? Nətər hansı? Hansı bahadır? İşıq bahadır, su bahadır, qaz bahadır? Valla indi bahatçılıq elə bir dedi ucuzdur, kimdən ucuz elə? Ha? Eləyən var, yoxdur. Dövlətimiz yaxşı dövlətdir. Bu yerlərdəki məmurlar işləmir, qardaşlar. İşləmək deyir onlar ki. Kimin əlindən nə düşür, kəsir başlar. Hamısının dalıcan prezident yedməyəcək ki. Məmurlarımız oturub orada. 20 ildir deputatlar eşələnib oturur orada. Ha? Onun axırı nə olacaq? Amma bunu təcəllə edənə qardaş. 20 ildir bizim Rəfail Hüseynovumuz şey, az qabırlarının deftatıdır. Hələ görməmişik. Nə xəstəmizə baxır, nə şikasımıza baxır. Mən bir dənə şikas uşağın 18 ildir pensiya alırdı. Anadan gəlmə əqrid olardı. Mənim əllər bərpasında cərrah deyir ki, sənin əlin düz yetişib, onunki əyri yetişib. Nə olacaq, ilə ki işləyəcək. Deyirəm, bu 18 ildə anadan gəlmə şikası, bu, bunun pensiyası. Bir yox, ona pensiyaya düşməyir. Baxır da işlətməyimizə. İşlətməyimizə baxır. Az da çıxır, çox da çıxır. Məsələn, ümumi nə qədər çıxır ortalama? Ortalama deməli, su gəlir çıxır 15-16 manat. Qaz çıxır 13 manat, 12 manat. Belə, binə ev ya, da həyət ev yox. Aya 50 manat çıxır. Kamran, indi şeyi də qaldırdılar, telefonu. Telefon da oldu. 4 manat başdı. Valla o kubur nə qədər gəldi? 17 kubur, məsələn 15 manat 30 kubur. Ən çox bir dəqiqə gəldən sudur. Sudur? Bəli. Ümumi nə qədər çıxır bəs kommunallara? Kommunallar valla, dünən pensiya aldım. 30 manat elə üçünə vermişəm. Şix pulu, su pulu, qaz pulu. Yox, ağırlıq yox. 15 gün ərzində belə. Üstü 50 manat. O da qarşıq. Su, hamısı bir yer. O da... Yox, qışda biraz çox olur, o da qazazı çox çıxırır, kombişlər yenir, belə yaydandır. Sizə qiymətləri ümumiyyətlə, kommunal xərcləri münasibdir mi? Yox, çoxdur. Ümumilikdə 100 manatdan çox çıxır. Hələ istifadə eləsən 100 manatdan çox çıxır. Hələt olmasa bu qaçqınlar məcburi köçkünlər qəsəbəsində də qaz yoxdur. Bir de orada bir neçə şahid ailəsi, qazilərimiz. Orada əziyyət çəkirlər soyuqdan, zəhmət olmasa oranda qazın versinlər. Qaz da bağlıdır, su da. Nə qədər çıxır? Nə biləyim, deyirəm, mən vermirəm ki, oğlum verir. Olur, abi, 50-60 manat olur. Nə qədər? 50 manatı deyil olur. Qaza, suya, belə şey var.
ən çox hansına çıxır? Valla nə bilim, mən kənd yerində olam. Hansına ən çox gedir? Ən çox işığa gedir. Oradasa 1.50 manat. Su, qaz, işıq. Ondan sonra nə bilim, elə Apple-ı. Ən çox suya gedir biraz. Bizim qazdaşı qışdı da, oraya qışa yaxın biraz çox yandırır sana. Yayda söndürürdük, işlətmirdik. İndi ancaq qaz biraz çox yazır. Oca yavaş yavaş gələnlərdən laf çox alacaq da, hələ azdır, biraz yaxşı. Valla belə götürsün, belə götürsün, qış aylarına gedir də söhbət. Hə, belə götürsün, bir 300 manata yaxın ödəniş eləyirəm. Kommunallara. Kommunallara, qaz kombidir, yəni aydın məsələdir. Qazdan giləli güzarlı yox, yəni ki, işlətməmək də olmur. Belə götürəndə düzdür, dava dərman almamaqdan ötürü məcbursan yandırasan. Amma bugünkü vəzi, bugünkü durumla biraz çətinlik çəkirik də puluna görə. Aylıq məqan eləyir də oğlum. Nə qədər çıxır təxminən suya, qaza, işığa? Haradasa 50 manat, hamısı bir yerdə. Hə, hamısı bir yerdə. Çata bilir mi ərzində? Hə, çatır. Çatır. Onlara çıxır da bir 150 manat, 100 manat. Nəyə, nəyə misal üçün? Qazdır, işıqdır, sudur. Əsas odur ki, işığa biz səlavat yandı, çox ödəndir, işıq. Nə qədər? Ayda 20 manat, 30 manat, 40 manat, 50 manat, elə ödəyir. Özüm təkədən fəhəl adam da günə 10 manat əşləyir.